Qazaxıstan-Azərbaycan və Ermənistan arasında sülh sazişinin imzalanması ilə bağlı danışıqların aparılması üçün Almatı platformasını təqdim etməyə hazırdır. Bu sözləri Qazaxıstan Prezidenti Kasım-Jomart Tokayev Ermənistanlı həmkarı Vaqın Xaçaturyanla danışıqlar zamanı deyib. Bundan başqa tərəflər ticari, iqtisadi, nəqliyyat və logistika, kənd təsərrüfatı, maliyyə, mədəni-humanitar o cümlədən rəqəmsallaşma sahələrində əməkdaşlığın gücləndirilməsi perspektivlərini müzakirə ediblər. Həmçinin regional və beynəlxalq gündəliklərdəki aktual məsələlər də nəzərdən keçirilib.